Demək, xəstəmizdə 5 il bundan öncə əməliyyat olunub. Biz əməliyyat eləməmişik. Əməliyyat olunub, hər iki ayağında metatarsal amputasiya olunub, barmaqları götürüblər və uzun müddət bu yara sağalmırdı və xəstədə sümük çürümələri və müəyyən problemlər var ki, hətta psixoloji, emosional gərginlik də yaratmışdı ki, xəstəyə hətta deyək ki, yaşamaqdan bezmiş formada müraciət etmişdi. Xəstənin yəni əməliyyatını icra etdik, müalicələrini yazdıq, həm də profilaktik söhbətlər apardıq. Artıq gülər üzlə gəlib gedir və yaraları da elə bir yaradır ki, mütəmadi olaraq gərək ki, həkim nəzarətində olsun, müəyyən qabarmalar onlar təmizlənsin, mütəmadi olaraq yəni cərrah əli üzərində olmalıdır ki, xəstənin ayağında o infeksiya baş qaldırmasın, inkişaf etməsin və ayaqlarını itirməsin. O nöqteyi nəzərdən mütləq həkiminizin nəzarətində olmağa önəm verin. Bu sizin sağlamlığınıza birbaşa təsir göstərəcək.